Əlbəttə, biz Laçında baş verənləri, baş verəcəkləri çox diqqətlə izləməliyik. Çox önəmli hadisə məsvasının azad edilməsidir. Sizinlə tamamilə razıyam. Rusiya sülh məramülləri ilə Ermənistan bir tərəf kimi hərəkət edirlər. Onlar hər vəz ilə çalışırlar ki, Ermənistanın xeyrinə, Qarabağdakı separatçı rejiminin xeyrinə hansı addımlar atılsın. Kütləvi şəkildə insanları bizim nəzarətimiz olmadan Qarabağa gətirirlər. Biz bilmirik bu adamlar kimdir, onların haqqı varmı orada yaşamağa. Onlar doğurdanmı Azərbaycan vətəndaşlarıdılar, Dağlıq Qarabağ sakinləridilər, yoxsa başqa yerlərdən köçürülən ermənlərdir, hansısa vədlər hesabına. Biz onu da bilmirik. Bəli, siz haqlısınız. Kilsələri bəhanə eləyirlər. Müxtəlif üsullardan istifadə eləyirlər. Kəlbəcərlə də bağlı bir anlaşılmazlıq oldu. Kəlbəcərin azad olunması ilə bağlı qətnamə qəbul edilib 1993-cü ilin aprel ayında. Amma indi Rusiya sülh məramımları 91-ci ildəki Kəlbəcərin Sovet xəritəsinin əsasında Kəlbəcər ərazisini azad eləyirlər və ona görə də mübahisəli bir məqam yaranıb. Kəlbəcər rayonuna bizim aid etdiyimiz 30 kənd Ermənlərin nəzarətində saxlanılır. Bundan da istifadə edirlər. Kəlbəcər ərazisində olan qızıl yataqları ilə bağlı da mübahisəli məqam vardı. Deyəsən o məsələdə şükürər olsun ki, bizim xeyrimizə həll olunur ordumuzun qətiyyəti ilə, amma sona qədər izləmək lazımdır. Rəsmiləşdirmək lazımdır bunu. Kilsələrdən sui-istifadə olunur. Azərbaycanın nəzarətində olan ərazilərin məşruunlaşdırılması üçün hazırlıqlar gedir. Erməni siyasi dairələri çox ciddi şəkildə Şuşa ilə Hadrutla bağlı iddialarını davam etdirirlər və Laçınla bağlı sizin dediyiniz kimi söhbətlər gedir. Əlbəttə Laçın tam olaraq boşaldılmalı idi. Ümumiyyətlə mən elə birinci anlaşmadan sonra dedim ki, dünyanın harasında 5 kilometrlik koridor var. Nə deməkdir o koridor? Necə ki bizə Meğri ərazisindən Naxçıvana yol veriləcək. Yolun eni nə qədər olar? Olsun 50 metr, olsun 100 metr. Yolun qırağında olacaq Rusiya süitməramlıları o yoldan istifadə olunacaq. Biz bu yaxınlarda hamımız gördük sosial şəbəkələrdə Şuşadan çıxan Azərbaycanın xüsusi təyinatlarının bir qismini rusların nəzarətində olan yoldan necə müşahidə edib keçirdilər. Həmin qaydada Laçındakı yol da olsun rusların nəzarətində. Yaxşı buna razılaşmışıq. Amma o boyda Laçın şəhəri niyə olmalıdı orada? Və erməni polisinin nəyi var orada? Erməni əhalinin nəyi var orada? Axı Laçının Ermənistan'a verilməsindən, Qarağaqdakı separatçı rejiminə verilməsindən söhbət getmir axı. Söhbət yoldan gedir, kommunikasiya əlaqəsindən gedir. Və ümumiyyətlə əgər Laçında 5 kilometrlik koridordan söhbət gedirsə, bəs bizim Laçının və Kəlbəcərin yaşanılan olması üçün niyə yolumuz yoxdur? Baxın, bizim ordumuz haradan keçib Kəlbəcərə? Göygöl və Daşdağ çəndəki dağ yollarından, Murovun üzərindən. O yollar məndə olan məlumata görə hər il 3, 4, 5 ay işləmir. O yola ümid olub biz necə Kəlbəcəri, Laçını məskunlaşdıracağıq? Niyə görə bizim orada normal Ağdərə üzərindən yolumuz təmin olunmasın? Bir halda ki, Dağlıq Qarabağdakı qalan separatçılar üçün Laçın üzərindən Yol, həmdə 5 kilometr elində bir yol təmin olunursa, niyə Kəlbəcərə, Laçna Azərbaycanlıların getməsi bu qədər praktik olaraq çətinləşir? Bilirsiniz, bunların hamısını biz danışmalıyıq. Ola bilsin ki, keçən dəfə də demişdim. Hökumət danışa bilmir, 1 dekabru gözləyir. Həssas bir vəziyyətdir, onu başa düşdük. Amma bu danışanların susdurmağa çalışmamalıdır. Əksinə, öz mövqeyini gücləndirmək üçün istifadə etməlidir. Dövlət belə idarə olunur. Bunu bilmək lazımdır. Hamını susdurub ölkədə bircə səs qalsın. O bircə səsi də susdurmaq çətin deyil ki, beynəlxalq güclər üçün. Çox səslı olmalıdır Azərbaycan. Bu gün Azərbaycan vətəndaş cəmiyyəti, müxalifəti, sosial şəbəkə fəalları bu problemləri qaldırırsa, əslində normalda hökmət onu öz mövqeyini gücləndirən bir fəaliyyət kimi qiymətləndirməlidir. Həmin o Rusiya rəhbərliyinin qarşısında Laçınla bağlı Azərbaycanda narahatçılıq yaşandığını deməldir. Kəlbəcərlə bağlı, kilsələrlə bağlı, Ağdərə yolu ilə bağlı cəmiyyətin həssasiyyətini qaldırmalıdır. Hamı razıdırsa hər şeydən. Əlbəttə ki, Rusiyanın Ermənistanın xeyrinə olan güzəştləri də davam edəcək. Çünki onlar razı deyillər, onlar tələb edirlər, nəsə qopardmaq istəyirlər. Bütün fikirləri zikirləri odur ki, Azərbaycanın hesabından nəsa əldə etəsinlər. Amma biz də tələblərimizi irəli sürməliyik. Biz tələblərimizi irəli sürməliyik. Yaxşı görünür hansısa beynəlxalq təzyiqlər var. Xankəndi aeroportu da beynəlxalq aeroport statusu ilə bizim tərəfimizdən, bizim razılığımızla təmin olunub. Nə deməkdir bu? Xankəndi və bütün dünya arasında birbaşa aviary rejislər olacaq. Bəs biz Ora gəlib gedənə, onların viza məsələsinə, gömrük məsələlərinə baxa biləcəyiikmi? Qoy xalqa istina edib bu məsələləri qaldırsınlar. Desinlər ki, xalqımız narazıdır ki, axı bizim bu ərazidə suverenliyimiz var. Hətta bu qədər böyük kampaniyadan sonra Fransa belə dana bilmədi ki, o ərazi bizim ərazidir. O ərazi bizim ərazidirsə, orada bizim qanun işləməlidir. Dünyanın hər yerində sülməramlı qüvvə yaşadığı, mövcud olduğu dövlətin qanunları ilə fəaliyyət göstərməlidir. Qarabağ bizim ərazimizdir. Bəli. Qarabağda hansı qalmışdı əməldir, Azərbaycan qalmışdı əməldir. Biz oradakı sərhədlərə nəzarət eləyə bilməliyik. Azərbaycan-Ermənistan sərhədinə nəzarət eləyə bilməliyik. Başa düşürəm, asan deyil. Başa düşürəm ki, Rusiyanın birmənalı şəkildə Ermənistan'a və Qarabağdakı separatçı rejimə tərəfçiliyi var. Dünyada da tərəfdarları çoxdur. Biz ümumiyyətlə vurğuladım mən müsahibə arzında ki, daha çətin bir mərhələyə gəlib çıxırıq. Bizim əslində çox da güclü olmadığımız bir müstəviyə çıxırıq. O ordu zor hər müstəfisində əskərimiz, zabitimiz bizim üzümüzü ağ elədi. Orada biz böyük fərqlə Ermənistan'da qalib geldik amma bu müstəvi daha çətin olacaq. Burada Ermənistanın himayədarları çoxdur, havadarları çoxdur. Biz də yeni dostlar tapmalıyıq və xalqımızın səsinə istinad eləyib, etirazına istinad eləyib, müxalifətin də mövqeyinə, etirazına istinad eləyib, Azərbaycanın milli maraqlarını daha yaxşı qorumalıyıq. Əgər bu gün biz sizinlə birlikdə bu məsələləri danışırıqsa, Laçınla bağlı ehtimal olunan problemlərdən öz narahatçılığımızı ifadə ediriksə. İndi salavadodluq problemləri altını çiziriksa, təkrarlamaq istəmirəm. Azərbaycan hakimiyyətinin rəsmiləri həmin danışıqlar masasında xalqın narahatlığına istinad elleyərək daha möhkəm dayanmalıdılar. Bax, bütün bu məsələlərla bağlı biz indi mən xatırlatmaq istəyirəm. 1-ci dəfə atəşkes razılaşması nə zaman olmuşdu? 9 oktyabrda. O zaman deməli Azərbaycan cəmiyyəti çox həyecanlı idi. 10 saatdan artıq çəkmişdi xarici işlər nazirlərinin Rusiyadakı danışıqları. Hamımız bir yumruq kimi birləşmişdik ki, xarici işlər naziri dirənməlidir, dayanmalıdır. O zaman da əslində tələb olunurdu Azərbaycanla Rusiya sülh məramları gətirilsin. Azərbaycanın hərbi əməliyyatları dayandırılsın. O zaman da daya bilərdi, bu işlər ola bilərdi. Təbii ki, Ermənistan razılıq vermiş olsaydı Bax, o zaman cəmiyyətdəki birlik Azərbaycanın diplomatına o masa arxasında güc-qüvvət verirdi mi? Heç kim danaya bilməz bunu, verirdi. İndi də Azərbaycan cəmiyyətinin içində suverenliklə bağlı, bax bu olan milli birlik suverenlikdən güzəştə getməmək mövqeyi, Rusiya sülh məramlarının mandatından kənara çıxmağa olan ictimai təpki, Azərbaycan qanunlarının kənara qoyulması və tətbiq olunmamasına cəmiyyətdən gələn ictimai tənqid Azərbaycan hökuməti tərəfindən istifadə olunmalıdır. Ona qarşı kampaniya aparılmamalıdır. Xalqın sözünü deyən adamlara qarşı həmin qara yaxma kampaniyası getməməlidir. Əksinə, həmin bax bu səslərdən, bu səslərin varlığından istifadə edərək masada Azərbaycanın maraqlarını qorumaq lazımdır.